Torpaqlarımızın bütövlüyü uğrunda gedən döyüşlərdə şəhidlik zirvəsinə ucalan Ağstafa rayonunun Saloğlu kəndindən olan Süleymanov Orxan Orucoğlunun ad günü qeyd edilib. Mərasimdə şəhidin ailə üzvləri, yaxın qohumları və kənd sakinləri iştirak ediblər. İştirakçılar Orxan Süleymanovun dəfn edildiyi qəbristanlığa gedərək məzarı üzərinə gül çiçək dəstələri düzüblər. Qeyd edək ki, Süleymanov Orxan Orucoğlu 10 iyun 1990-cı ildə Ağstafa rayonunun Saloğlu qəsəbəsində dünyaya gəlib. O, 2008-2010-cu illərdə Azərbaycan Silahlı Qüvvələrinin sıralarında müddətli həqiqi hərbi xidmətdə olub. 2011-ci ilin oktyabr ayından 2012-ci ilin aprel ayına qədər Silahlı Qüvvələrin Təlim və Tədris Mərkəzində gizirlik kursu keçib. Azərbaycan Silahlı Qüvvələrinin giziri olan Orxan Süleymanov 2020-ci il sentyabrın 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi üçün başlanan vətən müharibəsi zamanı Füzuli və Cəbrayılın azadlığı uğrunda qəhrəmanlıqla vuruşub. O, sentyabrın 27-sində Füzuli döyüşləri zamanı yaralı yoldaşını xilas edərkən şəhidlik zirvəsinə ucalıb. Vətən müharibəsi başlayanda Ağcabəddə idi. İş yeri Ağcabəddə idi. Sonra biz hər dəfə zəng eləyəndə deyirdi Füzulidə Kürt Mahmud kəndində təlimdəyik. Bir də səhər tezdən yoldaşına yazıb ki, biz getdik. 27-si sentyabrın səhər tezdən. Getdik, nə təhər getdik demədi heç nə. Bugün Orxanın ad günüdür. İlk ad gününü cənnətdə keçirir. 31 yaş olur. Cənnətdəki ilk ad gününü təbrik edirəm. Fəxr edirəm ölüm. Vətən uğrunda, torpaq uğrunda şəhid oldu. Özü könüllü getdi. Getdi orada da həmlə taburuna yazıldı özü könüllü. Qardaşımın cənnətdəki ilk doğum günüdür. Yəni o ən uca zirvədə, şəhidlik zirvəsindədir. Mən bununla fəxr edirəm. Qardaşım çox güləriz, mehriban, qayğıkeş biri idi. O, əvəzsiz ata, əvəzsiz oğul, əvəzsiz qardaş idi. O, torpaqlarımızın azad edilməsində böyük şücaət göstərmişdi. Füzul və Cəbrailin alınmasında onun da böyük əməkləri olmuşdu. Gizirik kursunda bir oxuduq biz. Orada da gözəl nəticələr, gözəl oxumuşdu. Yəni, deyirdi ki, qəhrəman kimi döyüşür. Yaralı döyüş yoldaşını xilas edərkən, özdə şahid olmuşdu. Orxan balamız məktəb illərində çox vətənpərvərlik var idi. O avtomatın sökülməsində, o yarışlarda, hərbi idman oyunlarında dəfələrlə yer tutmuşdu. Və Bakıda birinciliklərdə iştirak eləmişdi və Respublika üzrə Orxan gedən oğlan dövründə 3-cü, 4-cü yerdə, yəni balaca bir məktəbin komandası artıq orada yer tutmuşdu. Orxan valideynlərinə, qonu-qonşuya, taytuşuna hamısının mehriban idi. Yaxşı idi bala. Fəxr edirəm ki, mənim nəvəm torpaqlarını aldı hökumətə, məsələn, erməninin əlindən. Onunla fəxr edirəm ki, heç ölmüş kimi saymıram. Süleymanov Orxan Orucoğlu bu 2-ci Qarabağ müharibəsində şücaət göstərmişdir. O Qarabağ müharibəsindən əvvəl də biz bir kənddə böyümüşük. Qarabağ müharibəsində iştirak edəndə işğal altında olan torpaqların azad edilməsi uğrunda qəhrəmancasına şəhid olmuşdu. Ölümündən sonra Orxan Süleymanov vətən müharibəsində göstərdiyi şücaətlərinə görə vətən uğrunda və Cəbrayılın azad olması uğrunda medalları ilə təltif edilib. Qeyd edək ki, sakinlər tərəfindən qəsəbənin girişində Saloğlu qəsəbə şəhidlərinin xatirəsini əbədiləşdirmək məqsədi ilə bulaq abidə kompleksi də inşa edilib. Mirqəmər Mənsimova, Kəmran Əsgəparalı, Rüfət Tağıyev, Səs TV, Ağstafa.